Allah'a dua edirəm ki, Allah bizi xoşbəxt eləsin. Bizə çoxlu övladlar qismət eləsin. Adam yenə övlad. Adam afət də 7 uşaq gətirəcək dünyaya. İnşallah nə qədər istəyir o qədər Allahın izni ilə. Vay vay. Adam elə uşaq deyirsən sən. Peyğəmbər deyir ki, mən istəyirəm ki, mənim ümmətim çoxalsın, müsəlmanlar çoxalsın. Demək 7 uşaq birinci arvaddan azlıq eləyib, yazıq afət də 7 uşaq dünyaya gətirməli. Nə qədər o istəyəcək, o qədər də olacaq inşallah. Afət bu dərəcə. Bəlkə 7 olmayacaq, 10 olacaq. Ay Allah, 10 uşaq. Yəni mən hazıram, yəni mən o dostoyunu yox, indi hazırsam sən başa düşürəm, buna baxmaq, sizə hazıram, pulum var, param var, işim var. Elgiz müəllim, mən sizə gələndə dedim ki, mənə iş verin və mənə qızı verin, sizin gezdəniz, Arbiyin gezdəsi olmaq istəyirəm. Hə, bax. Peyğəmbərimiz də sallallahu aleyhi ve sellem deyir ki, kim dul qadına kömək eləyərsə, onun savabı gecə namaz qılan, gündüzlər oruç tutana bənzəyir. Mən ona kömək eləmək istəyirəm. Hə, xoşbəxt eləmək istəyirəm. Xoşbəxt eləmək istəyirəm. Nəyinə? Hələ ancaq uşaq doğuzdurmaq var başqa. Yox, yox vallahi. Mən dedim iş verin mənə. Hə? Mən dedim mənə iş verin hər tərəfli də. Mən hə, bax, afət. Vəziyyət belədir. Demək sən də ailən dağılıb o uşaq olmaq səbəbindən bu adam da elə ancaq uşaq deyir. Bunu Allah Allah mən nağarım ki mən can Allah başa can versin. Görürsən bunu? Hə. Babama bu mənim gözümdədir. Allah həmd olsun. Ha. Allah sözü bax. Hə. Ma vergi verili prosto mundarlar, mərdim azarlar, ma şər böhtər atdılar. Hə. İçi də qaynanamdır. Aydındır. Yaxşı, çox uzatma. İnşallah görək necə olacaq.